167 nömrəli tam orta məktəbdə ayaq yolu və ingilis dili otaqları tikildiyi üçün şagirdlərdən pul yığılması ilə bağlı məlumat yayılıb. Bildirilir ki, müəllim valideynlərə məktub yollayaraq hər iki otağın təmirinə görə 10 manat hərəsinə 5 manat olmaqla məbləğində köməklik etmələrini istəyib. Məsələ ilə bağlı sözü gedən məktəbin direktoru Qasım Qasımovla əlaqə saxladıq. Direktor bildirir ki, hazırda məktəbdə hər hansı təmir işi getmir. Sözü gedən işlər sentyabr ayında görülüb. Bu zamanda sadəcə bir ara kəsmə sökülüb. Yaxşı olar ki, bunu paylaşan valideyn elə birbaşa mənə müraciət etsin. Məsələni araşdıraq. Bəlkə həqiqətən hansısa müəllim yalandan uşaqlardan pul istəyib. Sentyabr ayında bu məktəbə təyin olunmuşam. Elə o vaxtdan valideynlərlə görüşümdə bildirmişəm ki, hər hansı səbəblərdən uşaqlardan bir qəpik də yığılmayacaq. Çünki qulağıma çatmışdı ki, əvvəllər nəsə xoşagəlməz hallar baş verib. Odur ki, bu kimi məqamlarda valideynlərlə birbaşa mənimlə əlaqə saxlasın.